Adətən daşınmaz əmlak bazarında qiymətlərin kəskin artmasından sonra sabitləşmə müşahidə olunur. Tələbin azalması təklifi də aşağı salır. Bu hal qiymətlərdə enməni çətinləşdirir, hətta müəyyən qədər qiymət artımına da səbəb olur. Məhz təklifin azalması ilə əlaqədar müəyyən qədər bahalaşmanın olduğunu rəsmi statistik məlumatlar da təsdiqləyir. Belə ki, 2021-ci illə müqayisədə 2023-cü ilin sonunda mənzil qiymətləri ümumilikdə 16% artıb. 2022-ci ildə mənzil qiymətləri 5,8%, 2023-cü ildə isə daha 9,7% yüksəlib. Mənzil bazarında 2023-cü ildə olduğu kimi bu ildə qiymət artımları davam edir. Lakin artım sürətində zəifləmə var. Belə ki, bu ilin ilk rübündə mənzil bazarında qiymətlər 2023-cü ilin son rübü ilə müqayisədə 2,2% artıb. Görünən odur ki, qiymət artımı ilkin bazarda daha yüksək olub. Yəni, ilkin bazarda qiymətlər 3,1%, təkrar bazarda 2,2% artıb. İllik müqayisədə isə qiymətlər 8,1% yüksəlib. Azad olmuş ərazilərimizdə tikinti bərpa işləri gedir. Tikinti bərpa işləri yekunlaşdıqsa, məcburi köçkünlərimiz mərhələli şəkildə öz yurd yuvalarına göndərildiksə, dövlət tərəfindən onlara verilmiş evlər, sosial evlər satışa çıxarılır. Bu da əmlak bazarında ucuz əmlakların satışa çıxmasına səbəb olur və yaxın gələcəkdə düşünürəm ki, köç prosesi sürətlənərsə, azad olmuş ərazilərdə iqtisadi vəziyyət yaxşılaşması həmin ərazilərə tələbatı artırmaqla paytaxt Bakı və digər böyük şəhərlərdə daşınmaz əmlaklara da tələbatı azalda bilər və bu səbəbdən də yaxın gələcəkdə Bakı və digər böyük şəhərlərdə daşınmaz əmlakların qiymətlərində enmələr müşahidə oluna bilər. Lakin ekspertlərin fikirləri ikiyə ayrılır. Ucuzlaşmaya səbəb olan amillərlə paralel yenidən bahalaşma gətirib çıxara bilən məqamların da sayı kifayət qədər çoxdur. Xüsusilə nəzərə almaq lazım ki, mövcud şəraitdə ölkədə qanunvericiliyin təkmilləşdirilməsi istiqamətində addımlar atılır. Ölkə rəhbərliyi tərəfindən daşınmaz əmlakın qeydiyyatı, daşınmaz əmlaka dair, tikintiyə dair yeni standartların qəbulu, şəhər salma proqramlarının qəbulu, hazırlanması və s. bu istiqamətdə tapşırıq və tövsiyələrin icrası həyata keçir. Belə olan halda hesab edirəm ki, məsələn, 6 ay sonra hansısa bir qərarın qəbul olunacağını və yaxud ehtimal olunacağını bilmədən belə bir proqnoz vermək də doğru deyil. Ekspertlərin qənaətinə görə cari il ərzində dəqiq proqnoz vermək çətindir. Əmlak bazarında qiymət dəyişimini ilin sonunda müşahidə etmək mümkündür. Lakin yaxın bir neçə ay ərzində nə bahalaşma, nə də ucuzlaşma gözlənilmir. Hətta iddialara görə yaxın gələcəkdə daşınmaz əmlakın qiymətləri stabil olaraq qalacaq. Rauf Məmmədov, Fərid Ələkbərli, Əmrah Mərdanov, Telesəhər.